Qripdən qurtulmağın 5 asan yolu. 1. Boğaz ağrısının qarşısını almaq üçün ballı çay için. Çayınıza limon da əlavə edin. Alma sirkəsi için. Bu daha çox bakteriya yaranmasının qarşısını alacaq. 2. Öskürəyin qarşısını almaq üçün limonun 1/4 hissəsini kəsin. Üstünə biraz duz, biraz istiot düşün və yeyin. 3. Burun yolunu açmaq üçün, çoxlu su üçün, idman edin. 4. Baş ağrısının qarşısını almaq üçün, badam yeyin. 2 stəkan qədər ilik suya, yarım çay qaşığı duz dökün. Duzlu sudan 1-2 damcı burnunuza dökün. 5. Qızdırmanın qarşısını almaq üçün, yatmazdan əvvəl pambıq corabları soyuq su ilə isladın. Ayaqlarınızı isti suda saxlayın. Və corabları geyinin. Üstündən isə quru yun corab geyinin. Yatanda ayağınızı yaxşıca örtün.